Biz Natık Mermezen gelirse cevap verecek de öyle mi? Bəli dediğine göre, dediğine göre. Əziz tamaşaçılar, Natık Əliyev ile zamanında Müdafiə Nazirliyinin Tibb Baş İdarəsinin rəisi General Mayor Natık Əliyev ile danışmağa cəhd eləyəcəm. Salam. Salam. Natık müəllimdir? Bəli. Natık Əliyev. Bəli, Natık Əliyev. Hə, Natık müəllim, bizim indi hal-hazırda deməli efirimizdə Həşim Cəfərov və Samir Qasımov var. Bunlar tibb baş idarəsinin əməkdaşları olub. Və siz də o zaman tibb baş idarəsinin rəisi olubsunuz, general rəisi olubsunuz, deyil mi? Bəli. Bu deyilən məsələlərə burada baxırsınız mı bizə indi? İzləyirsiniz mi bizi Natık müəllim? Yox, indi baxmamışam, baxaram indi. Bu tip baş idarəsinin həkimlərinin də müəyyən sənəd saxtalaşmasına yol verdikləri, işgəncələri gizlətdikləri haqqında müəyyən məlumatlar var. Ümumiyyətlə bu tərtər hadisələrindəki işgəncə məsələlərinə münasibətiniz var mı? Necə münasibət bildirirsiniz? Mənim neçə dəqiqə vaxtım var sizə? Siz danışın. Kaş ki danışın, bizim vaxtımız var. Salamlayıram və orada iştirak edən Samir Qasımov və Həşim Cəfərovu salamlayıram. Bizim təcrübəli hərbi həkimlərimizdir və silahlı qüvvələrin tibb xidmətinin yaranmasında, inkişafında çox böyük xidmətlər olur bu o iki şəxsin. Və onlara dəstəkləyirəm ki, çıxıb öz mövqələrini bildirirlər. Baxacaq indi. O ki, qaldı sizin axırıncı sözünüzdən başlayayım, əvvələ gedim. O sənədlər saxtalaşdırmaq və digər qanunsuz hərəkətlər, o hamısı uydurmadır, şər böytan. Və hazırda siz danışan kimi də bir adam yazdı ki, hospitalda əllərini, ayaqlarını bağlayıb döyürlərmiş. Niyə elə eləyirlərmiş? İndi mən hamısını danışaram. Buyur. Və orada adı çəkdiyiniz General Elxan İbrahimovun ümumiyyətlə bu işlərə əlaqəsi olmuyor və ümumiyyətlə onun bu işlərə aidiyyəti yox. O da şər böyütandı. Başdan başlayayım, bu aprel 2016-cı ilin aprel döyüşlərində Azərbaycan ordusunun, xalqının möhtəşəm qələbəsi qələbə qazandıqdan sonra Azərbaycan istəməyən xarici qüvvələr, xarici dövlətlərin xüsusi xidmət orqanları dərhal fəaliyyətə başladılar və xarakteri zəyib olan, çatqınçılığa meyli olan bizim hərbi qulluqçuları öz tərəflərinə işləməyə sövq elədilər. 2017-ci ilin may ayında və aprel may aylarında isə bizim dövlət qurumları, mühafizə orqanlarımız o satqınları ifşa etdilər. Vətən xainləri satqınları yəni, ifşa etdilər. Yəni, vətən xainləri mi var idi? Var idi mi vətən xainləri? Əlbəttə var idi. Əlbəttə var idi. Var idi mi vətən xainləri? Əlbəttə var idi. Əlbəttə var idi. Burada satqın vətənə xəyanət olubdu. Xəyanət faktoru da var. Əlbəttə var. Hissədə xəyanət faktoru. Əlbəttə var. Xəyanət faktoru da var. Əlbəttə var. Hissədə xəyanət faktoru. Əlbəttə var. Var idi mi vətən xainləri? Əlbəttə var idi. Əlbəttə var idi. Onlar hüquq mühafizə orqanları tərəfindən istintaq aparıldı, hamısı ifşa olundu və barələrində məhkəmə qərarları oldu və o qərarlar bütün instansiya məhkəmələrdə həm apellyasiya məhkəməsində, həm ali məhkəmədə təsdiq olundu və onlar artıq öz cəzalarını çəkirlər. Əlbəttə satqınçılıq oldu. Əlbəttə var. Və onlar da vaxtında qarşısı alındı. Hüquq mühafizə orqanları tərəfindən. Amma bu qədər, məsələn, 1767 insanın, hətta minlərlə insanın, ondan da çox insanın bəs bu işgəncə, bu ağla gəlməz işgəncə metodlarından istifadəsinə münasibətiniz necədir? Orada ümumiyyətlə o 1767 saxta rəqəmdir, Əvəz bəy. O boyda adam mümkün deyil. 369 nəfərdir. 1767 nəfər, bəlkə də Respublika Hərbi Prokurorluğunun işin müdaxiləsi olmasaydı, bu 6700 nəfər olardı. Mən o
Marguşavan deyilən yerdə də, o biri tərəfdə də olmuşam. Orada iki mərtəbəli balaca bir binadır, balaca bir kazarma. Orada 100 nəfərdən yuxarı adam saxlamaq mümkündür, birinci. İkinci, o tərtər soyqırımı, nə bilim, 1767 qoyulu, bu da saxta bir yazıdır, bu da saxta bir başlıqdır. Yəni, qəbul olunmaz bir şeydir. 1767 nəfər, bəlkə də Respublika Hərbi Prokurorluğunun işə müdaxiləsi olmasaydı, bu 6700 nəfər olardı. Həqiqəti bilmək istəyirsiniz, deyim. Buyurun, buyurun. Buyurun, mən bu məsələlərdə o qədər məlumatlı deyiləm. Məsələnin içində siz varsınız və bütün o sənədlərə sizin çıxışınız var. Sizin dediyiniz şey cəmiyyət üçün də çox əhəmiyyətlidir. Natiq müəllim, buyurun. Mən eşitdiyimi yox, gördüyümü deyəcəm. O işgəncələrlə bağlı, verilmiş işgəncələrlə bağlı. Əlbəttə, döyülmə faktarı olub və qanunsuz hərəkət edən bizim hərbi qulluqçularımız da olub. O təhqiqat altında, araşdırma altında olan insanlara qarşı və zərər çəkmişlər olub. Və çox təəssüf ki, onların da bir neçəsi aldıqları xəsarətdən və bəzilərində də xroniki xəstəliklər olub, geri dönməz prosesi oldu və onlar vəfat etdilər. Və bu, əlbəttə, bu 11 nəfərlik bir siyahı var hələlik. Təəssüf hissi ilə qeyd edə bilərəm. Bu hadisələr olub və o hadisəni törədənlərsə, yəni hərbi prokurorluğu müstəntiqlər tərəfindən dərhal müəyyən olunub, o hadisələr törədilər hərbi qulluqçular. Onlar da məhkəmə qərarı ilə mühakim olublar və cəzalarını çəkirlər. Heç kim orada cəzasız qalmayıb o hadisəni törədən adamlar. Bilirsiniz, Qurban müəllim deyirəm, əstəğfurullah. Əvəz məlum. Qurban Məhməd ova qədər baxırsınız ki, hamıya Qurban Məhməd deyil. Baxmıram, valla, axırdı bir, mən ona belə baxmıram, deyirlərəm. Yer gəlmiş ki, Qurban bəyin də mən yayına qoşulmasını xahiş edirəm. Əgər imkanı varsa, Natiq Məhməd sonra yayına qoşulsun, o da fikirlərini desin. Buyurun, Natiq Məhməd, davam edin. Aprel döyüşlərindəki Azərbaycan ordusu bizim hərbi qulluqçularımız çox böyük qəhrəmanlıqlar göstərdilər. Orada bu işgəncə verən deyilən və həbs olunan bizim hərbi qulluqçularımızın əksəriyyəti aprel döyüşlərində qəhrəmanlıq eləyənlər və onların yanında öz əsgər yoldaşları şəhid olmuşdu. Yaralanmışdı. Özəm doğmalarını itirmişdilər. Və bu satqınlıq məsələsində isə 2017-ci ilə ifşa olunmuş satqınlar məsələsində ümumi araşdırmada onların bəziləri ehtiyatsızlıqdan, bəziləri öz hisslərini çılovlaya bilməyib ki, bax, bunların satqınlığı ucundan mənim döyüşçü yoldaşım yanımda şəhid olub və ona görə o hərəkətlər bəziləri etdilər. Və hətta məhkəmə prosesində, mən deyirəm, tərtərdə məhkəmə proseslərində onların bəziləri dedi, əgər o satqınları biz yenə olsa, yenə biz onlara ən ağır cəzaları verəcəyik. Həmən o həbs olunan hərbi qulluqçuları deyir. Bunların birinin ifadəsi yayıldı. Natiq müəllim, burada biz... Yəni bunlar öz döyüş yoldaşlarının elə bil, ölüm, həlak olmuş, şəhid olmuş döyüş yoldaşlarının qisasını elə bil bunlardan, bu satqınlardan aldılar. O satqınların da bəzən yanında günahsız adamlar da oldular, əlbəttə bu... Yəni dolayısıyla işgəncənin olduğunu təbii ki, təsdiqləyirsiniz, hətta bəraət verirsiniz. Natiq müəllim, bir şey deyim, bu belə bir rəy də var ki, bu ordunun içindəki bu 5-ci kolonmu, kimi, indi o artıq müxtəlif fikirlərdə səslənir. 2016-cı ilin o aprel döyüşlərindəki qəhrəmanlarımızı və vətənpərvərlərimizi sıradan çıxartmaq niyyəti güdüblər. Necə baxırsınız bu iddialara? Elə, bu hamısı yalan söhbət, böyük tanıqa. Elə bir şey yoxdur, subut eləsinlər. Cənab qəssab, sən bu suala necə cavab verə bilərsən? Sən prokurorsan, müstəntiqsən. Sən sadəcə qəssabsan, qəssab. Və bu suala cavab vermək sənin səlahiyyətlərinə daxil deyil. Cavabından isə anlaşılır ki, sən bu cinayətin təşkilatçılarından biri olmuşsan deyə
belə panikaya düşmüşsən? Yoxsa qohumun xanlar Vəliyevi xilas edə biləcəyini düşünürsən? Əbəs yerə. Onu sübut necə eləsinlər? Sübut eləmək üçün gərək dövlət, gərək sənətlər açılsın, bütün sənətlər... Hər deyilənə inanmayın. Mən sual soruşuram. Bu səslənən iddialardır. Mən də suallar deyirəm ki, bu buyurun. Söhbətlərdir. Gözlə. Buyurun, davam edin Natkan. Məsələ belə olub. May ayında, 2017-ci ilin may ayında bu hadisələr vardı, bizim informasiyalarımız oldu tibb baş idarəsində. Və bu tibb baş idarəsində mənə Respublikanın hərbi prokuroru Xanlar Vəliyev telefon açdı. Hı-hı. Yadınızda mı tarixi günü? O tarix yadımdadır. May ayının 1-ci 10 günlüyü olardı. Aha, buyurun. Diqqət, xanlar may ayının 1-ci 10 günlüyündə bu qəssaba zəng edib, eşitdinizmi? İşkəncə və qətillər isə iyun ayının sonlarına dək, hələ bəzi hallarda sentyabr-oktyabr aylarına qədər davam edib. Və o, orada ciddi problemlərin olduğunu mənə çatdırdı və məndən təcili tip heyətinin, təcrübəli tip heyətinin İncəsevir istiqamətindən göndərilməsini mən deyə bilərəm, tələb etdi. Hı-hı. Nə danışmışam, onunla danışmışam. Mən sizə deyirəm. Mayın onlar, əvvəlində. Mayın 1-ci 10 günlükləri. Xeyli vaxt keçir, mən onları unutmuşam. Buyurun. Mən ona söylədim ki, bəs mənim oraya tip heyəti göndərməyim və özüm getməyim üçün icazə almalıyam. Müdafiə Nazirindən, rəhbərindən mən icazə almalıyam. Mən elə belə durub gedə bilmərəm. O mənə söylədi ki, kimdən icazə alırsınız? Alın, təcili burada tibbi yardım göstərilməlidir. Əgər burada hər hansı bir bu təcrübə məruz qalmış insanın vəziyyəti ağırlaşsa və yaxud da həlak olsa, bütün məsuliyyət tibb baş idarəsi və şəxsən sənin üstündə olacaq. Xanlar Vəliyevi xilas etmək üçün ağzına gələn danışır. Xanlar özü bu adamlara işkəncə verdirib öldürürsə, məsuliyyət sənin niyə üzərində qalır? Ay, yaxmaq, özünü dolamsan, yoxsa bu xalqı qambas hesab edirsən? Və demək olar ki, elə bil ki, tip başıları elə bil bizi bir hədələdi də. Yəni, onda o zaman belə çıxır ki, belə hadisələr var imiş artıq da, bu işkəncə faktları filan. Əlbəttə, o orduydu, orada bəzi yaralılar yox, yəni xəsarət almışlar var idi və onlara ciddi tibbi yardım ehtiyacı olanlar var idi və tibb heyətini tələb etdi. Əlbəttə, mən Müdafiə Nazirinə məruz etdim, onun zəngində dedim. Dostlar, baxın, sən demə bu Müdafiə Nazirliyi, rəhbərlik, orada baş verənlərdən xəbərsiz imişlər. Bu da bizim ordumuz. Natiq Əliyev nə demək istəyir? Və böyük bir tip heyətindən, silahlı qüvvələrin baş terapevti, baş cərrahı və mütəxəssislərlə 10 nəfərə yaxın adamı təcili göndərdi ora və orada getdilər. Siz icazəni Müdafiə Nazirliyindən aldınız, üzr istəyir? Əlbəttə, mən bütün hərəkətlərim Müdafiə Nazirliyinin icazəsi ilə olmalı. Mən elə belə hansısa bir istiqamətdə öz başına gedə bilmərəm. Təbii ki, Müdafiə Nazirliyindən icazə alanda Xanlar Vəliyevin də sizə dediklərini dediniz də ora. Əlbəttə dedim mən. Və icazə verildi, mən getdim. Əzəm vətənlər, fikir verin. Belə çıxır ki, Müdafiə Nazirliyinin razılığı olmayıb, onlar istəmirmişlər ki, bu yaralıları xilas edəsinlər, bu işkəncə deyənsin. Xanlar Vəliyev zorla müdaxilə eləyib, öz təşəbbüsü ilə çağırıb bu Natiq Əliyevi onun bandasını ki, gəlib orada o yaralıları xilas edəsinlər, qətillərin qarşısını alsınlar. Fikir verin, deyəsən, Respublika Hərbi Prokurorluğu bütün məsuliyyəti Müdafiə Nazirliyinin rəhbərliyinin üstünə atmaq qərarına gəlib. Və bizim böyük bir heyətimiz getdi, ona kimdə yerlərdə tip xidməti artıq göstərilirdi. Bilirsiniz, bizim bütün istiqamətlərdə təcrübəli həkimlərimiz və briqadalarımız. Niyə bax, indi hallarda mən həm də şey yazanlara baxıram. Niyə bunu sizə Xanlar Vəliyev dedi, Natiq müəllim? Niyə Müdafiə Nazirliyi demədi? Artıq istintaq başlamışdı, istintaq. Aha. Artıq prokurorluq araşdırırdı və onlar bizə deyirlər. Orada nədir bu, bundan, orada burada qeyri-adi nə var ki? ya bu adam özünü qoyub qanmazlığa, ya da doğuda qanmaz adamdır. Bu əgər qanmaz adamsa, buna bu general rütbəsini kim verib, necə veriblər?
Yadı geyir, mənə Xanlar Vəliyev də zəng vurub dedi, Müdafiə Naziri də göstəriş verdi. Digər qurumlardan da mənə telefon açırdı, kömək tədili falan yerə qurub gəlsin, falan tədili bəli, həkimlər gəlsin. Nə bilim, təxliyə, kömək eləyin. Bu adi işçi qaydasında, da əvəzən. Adi işçi qaydasında. Və getdilər oradan, çox yüksək səviyyədə tibbi xidmət göstərildi orada. Və yüngül xəstələr, tibb məntəqələrində və ətrafda olan bəzi tibb məsələrində yerləşdirildi. Orada orta ağır və ağır bir neçə xəstə isə Bakı şəhərində başqa hospitala təxliyə olundu və orada da bizim qərargahımız yaradılmışdı və o qərargahda da bütün ən yüksək səviyyədə, tibbdə ən yüksək səviyyədə nə müalicə üsulu varsa başqa hospitalda o tədbiq olundu. Özə kütləri surətdə deyildi xəstələrin sayı. Orada yazılır, indi hal-hazırda yazılır, yüzlərlədir, yüzlərlə elə, insan. Elə bir şey yoxdur, yüzlərlə xəstə baş klinik hospitala daxil olmuyor, sənədlər var, xəstəlik tarixi, xəstəni daxil olan xəstəni gizləmək mümkün deyil, əvəzli. Hər bir daxil olan xəstə, travma ilə daxil olan xəstə dərhal həm Müdafiə Nazirliyinə rəsmi məruz olunur, raportla həm prokurorluğa göndərilir. Yəni, bir xəstəni belə gizlətmək mümkün deyil. Və orada Mincəçevir və digər tərəf istiqamətdə olan bütün o hansı ki fiziki təzyiqə məruz qalmış insanlar hamısı qeydiyyatdan keçirilir. Orada kütləvi suratda yüzlərlə, minlərlə deyilən şey yox. Bir nəfər adam da qeydiyyatsız orada olur. Hamısının qeydiyyatı var. Həm prokurorluq tərəfindən, həm tibb heyət tərəfindən. Bu dəhşətli işgəncələrdən söhbət gedir. Yəni, insan ağlı almayan, milli əxlaqımıza, milli ənənələrimizə uymayan, yəni vəhşicəsinə işgəncələr. Bu işgəncələr olub mu? Hansı ki, onlara fiziki təzyiq deyil, döyülmə faktları olub, onu edəndən hamısı mən dedik ki, tutuldular. Hamısı barəsində Natiq məlim, tutuldular, məhkəmə də 3 il, 5 il verdi da bu. 20 il verməli ki. Onu məhkəmə müəyyən elərdə. Məhkəmə müəyyən elə ki, onun cinayətinə bu müddət düşür. Eləsi var, hamısı elə deyil. Eləsi var, 8 il yatır, eləsi var, 10 il yatır. 10 il verildi, elələri də var. Mən cəmiyyətin bir başqa... Hansı ki, o hərbi qulluqçular, o hansı ki təhqiqat altında araşdırmada olan insan hərbi qulluqçulara qarşı o əxlaqsız hərəkətlər elə bir şey olmuyor. Əmin olun. Mən indicə bir xeyrisini sadaladım. Olmuyub mu yəni? Elə bir şey olmuyor. O döyülmə faktarı olur. Hamısı müalicə olunur. Və onlardan cəzalanıb o hadisə. Amma adamlar çıxır danışır, bizim efirə gəlirlər. Ananın, balanın başına nə bilir. Hə, bəli, bəli. Bu boş söhbətlərdir, bunlar öz fikirləşdərlərini deyirlər. Yala, elə şey yox adam. Biri onun biri, bir neçəsi gəldi, Xural TV-yə çıxdı. Ey, Natiq mənim, mənim yanımda... Onlar da bəlkə mövrədilmiş adamlardır. Valla, mən onların, nədir, mən nəsə, mübahisə eləmirəm. Mən, siz çox qiymətli bir mənbəsiz, ona görə də mümkün qədər... Onu da mən deyim. Mən informasiyaları almaq istəyirəm. İntiqatda yox, təhqiqat araşdırma müddətində, mən bunu sizə rəsmi deyiləm. Heç bir döyülmə olub, nəsə olub. Ancaq onların mənəviyyətinə toxunma, onların biri deyir lom, biri deyir armatur, biri deyir nəvəli, elə şeylər olmuyor. Tibbi sənətlər var. Onların hamısı hərbi həkim ekspertizasında, məhkəmə tibbi ekspertizasında ekspertlər tərəfindən müayinə olunub. Natiq mən, necə belə əminliklə deyirsiniz ki, olmayıb? Mənim bizdə müradiyyət elənlərdə elə bir şey olmuyor. Bax, mənim də xəstəyir tarixləri müradiyyət eləsinlər, göstərsinlər. Olur bəzi adamlarda zorlanma əlamətləri. O zorlanma əlamətlər, bax, o satqınlar tərəfindən aldadılır. Zorla düşmən tərəfə aparılmış adamlarda olub. Yəni, burada düşmən tərəfinə... Cənarda tutulublar hamısı. Düşmən tərəfinə aparılmış adamlar mı olub? Olub mu? Əlbəttə, düşmən tərəfinə aparılmış adamlar olub. Həmən o satqınlar hansı indi uzun müddətə məhkum olublar, yatırlar. Həmən onlar bəzi adamları, bəzi hərbi qulluqçuları düşmən tərəfə aparıblar. Və onlar da orada düşmən tərəfindən təcavüzə məruz qalıblar. Yəni, öz tərəfimizdən belə bir şey, bu ağla batan bir şey deyil. Ay, Azərbaycan bayrağı aldı. Bəli. O düşmən eləyir. Yəni, Azərbaycan milləti, bizim millət, bizim hərbi qulluq, elə şey eləyə bilərlər.
Yani bu mentiğe sığışmayan bir şey. Ağızlarına gelen danışılma. Bu yine deyirəm, bu ordunu, dövləti, bu 44 günlük vətən müharibəsində kazanılmış qabiliyyəti, qələbəni gözdən salmaq üçün uydurulmuş xarici qüvvələrin bir fəaliyyətidir. Bunu kəskin istəyirəm və inşallah, Atmelim, inşallah bu mühafizə orqanları tərəfindən bu məsələlər yayın alanlarla Amerikada olsa da, Londonda olsa tutub gətirib cavab verilir. Ama, ama yüzlərlə, minlərlə insan danışır. Bu hadisələri yeniləmək, yenidən baxmaq, yenidən tərtər hadisələrini açıq, şəffaf şəkildə məhkəmə önündə mühakimə etmək olmaz mı? Tərtər hadisələri araşdırılır. Bu hadisəni törədən satqınlar da həbs olunur, onların havadarı, nə bilim, onlara yardımcılar da həbs olunur. Və o hansı təhqiqata məruz qalmış insanlara qarşı qanunsuz hərəkət edən hərbi quluşlar da həbs olur. Da bunun əlavəsində nə ehtiyacı var? Hər şey göz qabağında. Satqın olur, araşdırılır, ifşa olunur, həbs olunur. Yəni bu aparılan media təhqiqatı var ki, hardasa bir 7 aya qədərdir, 7 aydan çoxdur davam eləyir. Yəni bunun hamısını siz boş və beyhudə mi hesab edirsiniz? Onlar hamısı qəsdi qərərdi, qərərli bir kampaniyada başlayıblar ordumuza qarşı, dövlətimizə qarşı. Məsələ bitir, cinayətkarlar cəzalarını alıb, bu qanunsuz hərəkət edən hərbçilərimizsə, hansı ki bəzən hissə qatılıblar, onlarsa onlar da öz cəzalarını alıblar. Oldu Natiq müəllim, biz gərəksə biz o sənədlərlə tanış olma imkanı yarada bilərsiniz mi mediyaya? Əlbəttə müraciət eləsinlər rəsmi qaydada, rəsmi qaydada bütün sənədlər var. Heç bir zərər çəkən, hospitallara düşən, tibb məntəqəsi, heç bir zərər çəkən kənarda qalmayıb, hamısına ən yüksək səviyyədə xidmət göstərilib və qeydiyyata alınıb. Zərər çəkənlər İntak vaxtı və digər vaxtda onlara əxlaqa uyğun, ənənələmə uyğun heç bir hərəkət olmuyor. Bu boş söhbətlərdir, bu uydurma söhbətlərdir. Baxın, gözümə sataşır, çoxlu yazılanlar var. Məsələ yazır ki, Rüfət Rəsulov deyir ki, Natiq bəy, əsgərimizi düşmənə aparan insan minalardan keçməli idi. Araşdırdınız mı, o mina kartları kimin əlində olub? Onları müvafiq orqanlar yəqin ki, araşdırırlar, onlar da cəzalarını alır. Mən tibbi nöqteyi nəzərindən sizə dedim. Çox sağ olun ki, mövqeyimizin sizdə işləyir. Çox sağ olun, çox sağ olun. Mən də buradan elə müraciətim belə rəsmi sayılsın. O sənədlərlə tanış olma imkanı, o deyilən bütün cinayət işlərinin sənədlərindən tanış olma imkanı yaradılması üçün xahiş edirəm. Natiq müəllim, biz sizə yenə də sənədlərin saxtalaşdırmasınızlar, bunlar heç biri həqiqətə uyğun deyil. Bizdə bütün sənədlər, hamısı hüquqi sənədlərdir, rəsmi sənədlərdir. Tarixləri, əvəz bəy, 50 il saxlanılır. Ha, hamısı orada yəni var. Bəli, qalır. Bəli, tutulduğu, ya xəstəlik tarixi başladı yazılmağa 50 il arxivdə saxlanılır. Mən bunun üçün kimə müraciət edeyim, Natiq müəllim? Siz rəsmi müraciət edin Müdafiə Nazirliyinə. Tamam, mən Müdafiə Nazirliyinə müraciət olunmuş sayıldım, günü sabahda verəcəm. Ekspert rəylərimiz var, həkim rəylərimiz var, xəstəlik tarixlər düzəlir. Deməli, bunlar xəstəxanada yatanda, baş klinik hospitalda, əvəz bəy, onu da bilərsiniz. Hərbi prokurorluğun rəhbərliyi hər gün onların sağlamlığından maraqlanırdı. Müdafiə Nazirliyinin rəhbərliyi hər gün onların sağlamlığından maraqlanırdı. Və qarşımıza tapşırıb qoymuşlar. Maksimum dərəcədə bunlar sağ qalıb sağalmalıdır və öz xidmətlərinə və ya da ailələrinə qayıtmalıdır. O ki, qaldı, siz orada bir sualınız, kimsə yazmışdı əlləri, qolları. Bəli. Orada bir-iki nəfərdə olmuşdu belə fəhat. Onlar da bilirsiniz ya, o tərtər məsələsi, tərtərdə Narkışavan tərəfdə olanda bir nəfər özünü ikinci mərtəbədən atmışdı. Bəli. Pəncərəni qırıb oradan atmışdı özünü. Ola bilər o kimisə onun... Valla o haqda biz dünən onun həyat yoldaşı haqqında danışdıq. Salih Qafarov. Patpolkovnik Salih Qafarov. Bəli. O həqiqətən də onun ekspert, həm məhkəmə tibb ekspertlər, həm prokuraturanın işçiləri, onlar yoxlar. O həqiqətən də o Salih Qafarov
özünü ikinci mərtəbədən atıb orada vəfat etmişdir. Yəni bu insanların ailəsini heç olmasa dövlət nəzarətə götürməlidir, dövlət onlara baxmalıdır. Yəni biz dönəndə bir kampaniyanı dedik, elə indi də yer gəlmiş ki, o kartı verin insanlara. Oldun Atik müəllim, sözümüz var mı əlavə? Dövlət həməşə öz vətəndaşının yanında. Yanında olub, yanında olacaq, indən sonra olacaq. Oldu. Biz sizə yenə müraciət eləyə bilərik mi zamanı olanda, suallar yarananda? Buyurun, buyurun. Oldu. Oldu. Sağ olun, təşəkkürlər. Sağ olun. Elə danışa-danışa Qurban bəy zəng eləyir. Mən Qurban bəyi qoşum. Məncə çox vacib və çox önəmli informasiyalar səsləndi burada. Qurban müəllimə, Qurban Məmmədova zəng eləyirəm. Alo. Qurban bəy. Hə, Qurban, zəng eləmişdiniz, biz onda o generalla danışırdıq. Burada sizin də adınız çəkildi, bu məsələlərlə bağlı bilmirəm, qulaq astınız mı? Çox belə maraqlı informasiyalar səsləndi. Məxsusən general da bu ən müxtəlif işgəncələrin verildiyini təsdiq elədi. Yəni o laf aşırı işgəncələri deyil, biz verməmişik. Buyurun Qurban bəy, sizin ilkin fikriniz çox maraqlıdır. Əvvəz bəy, mən öncə sizi və qonaqlarınızı, tamaşaçıları salamlayıram. Sağ olun. Amma xalqımızdan çox vacib bir xahişim var. Bugünkü söhbəti, bugünkü efiri, əzizən vətənlər, dəyərli dostlar, Xural TV-nin bugünkü efirini 100 minlərlə Azərbaycan canlı izləməlidir. Ona görə xahiş edirəm hamınızdan. Təzili paylaşın, ilk vəzifəniz budur. Paylaşın, bəyənin ki, daha çox insan söhbəti nədən getdiyim bilsin. Mən əvvəla təşəkkürümü bildirirəm həkimlərə ki, gəliblər studiyaya, öz mövqələrini ifadə edirlər, xüsusilə də Samil Qasımova. İcazə versəz, mən Samil Qasımovun mənimlə bağlı dediklərindən başlayardım. Buyurun. Mənim nə Samil Qasımova, nə bir başqa həkimə qarşı bir qərəzim yoxdur. Onları şəxsən tanımıram, onu özəli bilirlər. Ona görə də məni qərəzlilikdə ittiham eləmək insafsızlıq olar. Onu bilirsiniz ki, mən nə edirəmsə, dövlətimə və xalqıma qarşı törədilmiş bu cinayətin açılması üçün edirəm və bunu son nəfəsimə qədər edəcəyəm. Bunu tam arxan ola bilərsiniz. O ki, qaldı Sahil Qasımovun başqa həkimlərin haqqında deyilənlərə mən bu dırnaq arası general kimi zəng eləmişdi. Natiq Əliyevdir kimdir? Natiq Əliyev. Natiq Əliyev, bəli. Onun deməli verdiyi məlumatlardan başlamaq istəyirəm. Mən peşəkar vəkiləm. Mən Natiq Əliyevin bu danışmasının, bu formada danışmasının səbəblərini gözəl başa düşürəm. Bir cinayətin iştirakçısının və bir cinayətin təşkilatçılarından birinin başqa cür danışacağını da mən gözləmirəm və siz də gözləməyinəsən vətənlər, hürmətlə Əvəz bəy. Natiq Əliyev gözəl bilir ki, günlərin bir günü mütləq və mütləq qolla qandal vurulacaq və cinayət məsuliyyətinə cəlb olunacaq. Ona görə də o, özünə lazım olan formada danışır. Əvvəla bizim apardığımız istintaq işi, ictimai istintaq xalqın gözü qarşısında. Şəxsən mən yer gəlmişkən sizə Əvəz bəy, hürmətli Zaur bəyə də minnətdarlığımı bildirirəm, Hürriyyət TV-yə, başqa televiziyalar, xüsusilə Kim TV-yə və Simasız TV-yə minnətdarlığımı bildirirəm ki, onlar bu işi araşdırırlar canlı şahidlərin və zərər çəkənlərin, işkəncə görənlərin iştirakı ilə. Bu qədər sübut ortalıqda ola-ola özündə azacıq vicdanlı olan bir adam çıxıb efirə və ən azı var Samil Gəl kimi, Qasımov kimi etiraf eləməli idi ki, bəli, olub, səhv eləmişik, diqqəsli eləmişik. Bu əyə deyə səbəb bəhanə gətirib, xalqdan üz istəmək əvəzinə adam çıxıb bir baxın, törədilən o qədər ağır vəşiliklərə bəraət qazandırmaq istəyir və çox təəssüf ki, bu cavan həkimimiz də, Samil, mənim oğlum yerindədir, mənim buna qarşı nə qərəzim ola bilər ki, amma əgər bu günləri Samil Qasımov da həm o dırnaqarası generalla bir eyni mövqəni ifadə edərək deyirlər ki, güya bu şeylər ordumuzu gözdən salmaq üçündür bu qələbəni. Birisi bu dəqiqə ciddi səslənir. Anlamadım. Qələbə çalmışıq deyə sizlərin cinayətləri rütbəsə edilməlidir. Danışılmamalıdır bu barədə. Əxlaqlı adam, tərbiyəli adam çıxıb efirə həqiqətləri deməlidir. Səhvi varsa səhvini etiraf edib üz istəməlidir. Bəlkə də zərərsəymişlər onu bağışlayacaq. Sabah bəlkə məhkəmə bunu nəzərə alacaq, amma görün bu Natiq Əliyev nə qədər qorxulu bir cinayətkardır ki,
bütün xalqın gözü qarşısında aparılan araşdırma, verilən ifadələri göz ardı edərək cinayətin olmadığını və cinayətin bitdiyini, kimlərin isə cəzalandırıldığı bunu bitdiyini iddia edir. Adam anlamır ki, o işgəncə verən sıravi adamlar var, ha, o Maşiyev, Sənan, Əli, Flankəz, onları ora göndərən olmasaydı, ola gəlməzlər ora. Ola o işləri təşkil edən olmasaydı, gəlməzlər ora. Və nəhayət, bu dırnaqarası general görür nə ifadə işlətdi bir? Dedi ki, dindirmə zamanı, araşdırma zamanı, bəli, olubdur işgəncə, amma döyülmə olubdur, elə belə lom soxmuyublar, döyülmə olubdur. Zorlama əlamətləri də dedi, olub. Bir şey verin, söhbət yox, mən hüquqi məsələyə diqqət. Dedi ki, araşdırma zamanı olub. Araşdırma kim aparıb? Xanlar Vəliyev, hərbi prokuror. Kim aparıb? Onun müstəntiqləri. Neçə gün aparıb? 4 aylarla, aprelin 28-dən başlayaraq, ta İl-Aquzeyə gedib oktyabrə qədər. Sonuncu ölüm olub iyun ayın 16-sında. Ruslan Zahvey də tutulub 16-sı iyunda saxlanılıb, həmin gün döyülərə öldürülüb. Mən buradan suallar verəcəyəm, çox xarj edəyim, özünüzə qeyd edin. Mən sözümü qutarandan sonra suallarımı cavablandırarlar. Bir az qısa edin, çünki bizim müddətimiz bitib, amma davam edirik. Buyurun. Ay, bay, çox müddətimizi bitib. Bu mövzuya... Mən bilmədim. Mən bilmədim mövzu belə olacaq, mən bilmədim general çıxacaq. Mən bilsəydim bunun üçün ayrı... Amma buyurun, suallarımızı verin, mən indi bir az vaxtımızı qadarıq, problem yox. Bu dırnaqarası general dedi ki, güya orada ermənilərin zorladığı adamlar olub, onlar müəyyənləşdirilib, təhbs olunublar, burada heç bir qanunsuz şey yoxdur. Mənim sualım qonaqlarınıza və həmin o generaladır. Elmar Allahverdiyevin, əzizən vətənilər, hörmət tamaşaçılar, bədənində arxa kəsəcəyində xəsarət olması barədə rəy var. Elmar Allahverdiyev. Elmar Allah, bəli, Elmar Allahverdiyev bu badə özü dəfələrin deyə bax ifadə. Siz də danışıb, kəşfiyyatçı. Və onunki kimi yüzlərlə Azərbaycan əskər və zabitin haqqını bilərək verilibdir. Hörmətli həkim Samir Qasımov, siz ümumiyyətlə Elmar bəy daxil olmaqla Azərbaycan əskər və zabitlərinə müayinə getirmişsinizmi, baxış bədən baxış getirmişsinizmi, onlar barədə rəy vermişsinizmi, iştirak eləmişsinizmi o rəy vermə prosesində və haradan bilirdiniz ki, o xəsarətləri erməni cinsi orqanı yetiribdir. Birinci sualım budur. Bunlar sadan bilirdiniz. İkincisi, Xanlar Vəliyev kimdir ki, götürə zəng eləyə, General Natiq Əliyevi dəvət eləyə hər hansı bir işə? Natiq Əliyev Müdafiə Nazirliyinin idarəsinin tabi, demək idarəsidir, birbaşa tabi edir Müdafiə Nazirinə. Xanlar Vəliyevin ixtiyarı yoxdur ki, götürə birbaşa onu göstəriş verə ki, sən ora həkim qrupası göndər. Mən onu deyirəm, o sualı verir. Qanun qaydaya görə, o müdafiə prosedurası bilirsə buna vaxt ayırmayaq. İkincisi, həkim görür nə dedi o dırnaqarası general Natiq Əliyev? Deyir ki, bir nəfəri Bağuşabanda atmışdılar ikinci mərtəbədən. Özü atırmışdı ikinci mərtəbədən. Salih Qafarov. Bizim efirlərdə şahidlər deyirlər ki, bizim gözümüzün qabağında onu atdılar. Özü bir dəfə yox, iki dəfə. Atdılar, öldürdülər. Necə iki dəfə? Bir dəfə atıblar. Bir dəfə atıblar, sonra gəlib götürüblər, bir də atıblar. Bəli. O barədə şahid var, gözü ilə görübdür. Deyib, bir dəfə atdılar, gördülər, ölmədi, çıxadı. Bunlar izdivac edir, Rusların izdivac edir var, aya. Bunlar rəsmən oynayıblar, mənim xalqımın ləyəqətinə, şəxsiyyətinə. Üçüncü bir sual, hörmətli mən Samir Qasımova verirəm burada. Siz bir həkim kimi bilirsiniz ki, sizə məlum olan xəsarət faktları ilə bağlı dərhal hüquq mühafizə orqanları məlumat verməlisiniz. Siz və ya sizin işlədiyiniz tibb idarəsi hansısa hüquq mühafizə orqanına rəsmi məlumat veribmi, o verdiyiniz məlumatın surətini burada göstərə bilərsinizmi və yaxud da tarixin deyin, sonra da təqdim edin. Əvəz bəh, sonra isə olmasa növbəti verişlərdə onu təqdim edin. Ki siz doğrudan da gəldiniz, gördünüz ki, burada qanun pozulub, xəsarətlər var, işləndilər var, xəbər verdiniz. Və bu sizin vəzifənizdir, bunu etməliydiniz, niyə etməmişsiniz? Siz ən azı bir Azərbaycan vətəndaşı kimi, mən bilsin, bu Samir Qasımov cavan adamdır, mən millətimin bu yaşda olan övrətlərindən çox şey gözləyirəm. Siz gəldiniz, gördünüz ki, sənin ananın, bacının namusunu qoruyan, mənim qızımın, arvadımın, anamın namusunu qoruyan əskər və zabitlərin başına iç oynatırlar. Onlar alçaldırlar, onlar lom yeridirlər. Özünə gözəl bir söz dedi, su deyə məliyirlər orada.
Siz hakimliği koyun qırağa, bir insan kimi özünüzde güç tapıb, niye üsyan eləmədiniz, niye haykü salmadınız, niye bu xalqa xəbər vermədiniz, niye bu gün müdafiə etdiyiniz İlham Əliyev cənablarına baş komandana və prezidentə məlumat vermədiniz, niye? Niye sustunuz? Anlamazsınız mı ki, bu hadisələr sabah sizin övladlarınızın, nəvənizin başına gələ bilər, qohum qardaşınızın başına gələ bilər. Hörmətli Samir bəy, həkim zanaxısın, and içmisən. Mənim balam, mənim sənə qarşı bir qarəzim yoxdur. O ki, qaldı, başlayanda hamınız İlham Əliyevin müdafiəsi ilə başlayırsınız ki, nəyə görə deyə, azğınlaşıb deyin, onun haqqını, şəklini qoyub etirəm. Əzizən vətəndar, dəyərli dostlar, mən əvvələ Samir Qasıbovun və ümumiyyətlə prezidentini, Ali Baş Komandanı müdafiə edən hər bir əsgər və zabitimiz və vətəndaşımızı burada alqışlayıram. Ləyaqətli vətəndaş belə olmalıdır, prezidentin qorumalıdır. Ali Baş Komandanı, əsgər zabit qorumalıdır, müdafiə edənməlidir. Ancaq mən siyasətlə məşğulam. Mən bu rejimin zülmündən vətəni tərk edən bir adamam və xalqımın da gələcəyi uğrunda döyüşürəm. Nəyə görə mən İlham Əliyevin və birinci vice-prezidentin şəklini qoyurum efirə? Ona görə ki, 5 il bundan öncə baş verən bir hadisə 8 aya yaxındır canlı olaraq xalqın gözü qarşısında araşdırılır. Yüzlərlə artıq, minlərlə adam dindirmişik biz. Yüzlərlə adam zərəsləmiş, işinizə görən ifadə verir. Əgər bir ölkənin prezidenti, Ali Baş Komandanı reaksiya vermirsə, mən mütləq bu cinayəti onun törətdiyindən şübhələnməliyəm. Burada mənim sizin qınamağa haqqınız yoxdur. Hə, sabah əgər İlham Əliyev göstəriş verib, Samir Qasımov da daxil olmaqla, bu dırnaqrası general Natiq Əliyev daxil olmaqla bunları həbs edib, törətdikləri cəzalara görə, törətdikləri hərəkətsizliyə görə və ya verdikləri işgəncələrə görə, qətillərə görə bunları cəzalandıracaqsa, mən Ali Baş Komandanımdan, hörməti prezidentimdən öz istəyəcəyəm ki, bağışlayın, mən tələsmişəm, bilməmişəm və s. Amma bu qədər fakt ortalıqda olurla tədbir görülməməsi mənə hüquqi və mənəvi əsas verir ki, mən deyim, bu cinayətin təşkilatçısı və sifarişçisi həm də ölkə başçı prezidentdir. Bu mənim versiyamdır. Bir vətəndaş kimi yadınızda qalsın. Bu mənim haqqım var bunu deməyə. Mənim dediyim hüquq məsuliyyət yaratmır. Mən onları cəzalandırmıram. Amma bir insan kimi, vətəndaş kimi mənim haqqımdır deyəm ki, cənab prezident, Ali Baş Komandan, sənin əsgər və zabitini zorlayıblar, lomlayıblar. Görün nə qədər mən ağır ifadə işlətmək istəmirəm. Qurban bəy, bəlkə, bəlkə, hə, yox, bizim üçün elə... Uzadım bu vaxtı, uzadım. Bir dəfə fikir verin. Görün, Natiq Əliyev bu dırnaqrası general nə deyir? Adam deyir ki, deyilənlər hamısı yalandır. O işlədənlər orada olmayıbdır. Dövülmürlər vəstələr, bu da dövülməyə görə adama 10 iş verirlər. Anlamadım. Dövülməyə görə insana 3 iş verirlər. Adamın yalan danışdığı, bəllidir, bilirsin ki, yalan danışır. Mən burada müraciət edirəm Təbriz Babazadən, həyat yoldaşı Sevinç xanıma. Təcrü qoşulsun efirə. Əzizən vətənlər, Təbriz Babazadə və onun kimi onlarla, yüzlərlə adam gətirilir Müdafiə Nazirliyinin baş tibb idarəsinə və orada onların qorunbağını saxlanılır. Xəstə qorunbağını saxlanılır. Özünə əyib pəncərdən atmaq təhlükəsi varsa, pəncərəni bərkidirlər. Mühafizə qoyurlar, xəstələrin alçaq ləyəqəsizlər, qoru bağlanmaz. Qurban bəy, biz bu şeyləri sonra da müzakirə edəyərik, vaxtımız var. Necə? Deyirəm, xayiş edəyəm, yekunlaşdıraq, bizim başqa proqrama keçəcəyik. Amma bu məsələlər üçün də vaxtımız olacaq həmişə. Təşəkkür edirəm. Zaten mən... Mən əvvələ sizə çox minnətdarım ki, sonda Əvəz bəy. Bəli. Çox sağ olun ki, bu mövzunu gündəmə gətirdiniz. Xarş edirəm, mövzunu gündəmdə saxlayın. Əgər həkimlər ən azı qalxıb öz haqlarını müdafiə edəməyə başlayıblarsa, bunu mən alqışlayıram, təqdir edirəm. Məsələn, bu prosesdə də əsr cinayətkarların sifətləri qısacaqdır və mən onda Samir Qasıbovsan da haqqına girdiyim insanlardan üzr istəyəcəyim, narahat olmuyor. Çox sağ olun. Kiri dəqiqətiniz olsun, kömək bu cinayət atılsın, laqeyt qalmayın. Biz də müraciət edib o sənədləri, cinayət işinin materiallarını götürəcəyik. Bir şey deyim, qoy Samir bəy bilsin həkimlər. Sizə laqeyt qalacaqsınızsa, bu cinayət, indi də elədiyiniz kimi, bu cinayətkar xanlar vəliyib və bu cinayətkar banları müdafiə edəcəksinizsə, axır başı siz də cinayətkar olduğunu aşkar olacaq və xalq sizə müşbərinəcək. Siz özünüzü müdafiə edin. Çox sağ olun bəy. Haqsı yerə müdafiəsindən qalxar, sən həkimdən özünü müdafiə edə, öz haqqınıdır. Sən niyə xanlar vəliyi müdafiə edirsən? Özə yalandan bilə-bilə ki, burada fark var ortada. Bugün sabah qandal vurulanda onun qollarına xanlara. Onda sən nə deyəcəksən? Və sən necə ifadə verəcəksən, ən az öz ailə üzvünü inandıracaqsan ki, mən nəyə görə bir kişi olaraq
cinayetkar olduğum bildiğim bilgi var. Çok sağ olun. Kurban Bey, teşekkür ediyorum. Teşekkür ederim. Teşekkürler Bey, çok sağ olun. Sağ olun, sağ olun. Deməli, tamaşaçılarımız bilsin, çoxlu həddindən artıq yazanlar var səslə. Bilmiyorum, İsa Sadıxov bir dəqiqəlik göndərib, yəni vaxtımız da çox şey. Bizim proqramımız elədir ki, biz saatı keçəndə, əziz tamaşaçılar, artıq bizim digər qonaqlarımız gəlir, məsələlər də son dərəcə. Onsuz da diqqətimizdədir, mən Müdafiə Nazirliyinə də müraciət edəcəm. Açığı yayının belə olacağını gözləmirdim hətta. Biz Samir mənimlə danışdıq, dedi ki, mənim xəstələrim var, mən biraz tez getməliyim. Mən dedim, elə birinizə sual var, cavab verərsiniz, gedərsiniz. Deməli, vəkil də zəng eləyir, onun da çox qısa cana məcbur. İlham bəy? Salamlar əkim, Əvəz bəy. Çox xahiş edirəm, bizim vaxtımız bitib, biz yekunlaşdırmağa çalışırıq. Qısaca sözümüzü deyin. Aydındır, vacib məlumat sadəcə həkimlərdən sormaq lazımdır ki, Mayıs Bərxudarovun Şəmkin korpusunda baş verənlərlə bağlı eyni vaxtda nə adımlar atılıbdır? Buyurun, sağ olun. Sağ olun. Mayıs Bərxudarovla bağlı, Şəmkin korpusunda baş verənlə bağlı nə adımlar atılıb? Mayıs Bərxudarovla bağlı. Mən o istiqamətdə olmamışam açıq. Yəni o istiqamətdə olmamışam. Mən çıxışın əvvəlində dedim ki, biz Tərtər istiqamətində olmuşuq. Yəni oradakı xəstələrin evakuasiyasında məşğul olmuşuq. Yəni yalandan deyim, durum deyim, belə elədim, elə elədim. Mən səninlə danışıram. Sadıxovun səsini verməsəm ədalətsizlik olacaq. Əvəz bəy, salaməzdim. Polkovnik İsa Sadıxov. Natiq Aliyev, ayıb olsun belə. Üzr istəyirəm saxta generallara. Deyir, orada casusluq baş vermişdi. O casusluq yüksək səviyyədə Müdafiə Nazirliyində baş vermişdi. O işgəncəyə məruz qalan əsgər və zabitlərin heç bir günahı yoxdur və onların o casusluğu o böyük əməliyyatı poza bilməzdi. Deyək ki, həmən o İşgəncələrə məruz qalan, öldürülən o zabit və əsgərlər hansı məlumatlar olmalı idi ki, o əməliyyatları pozalar və ya düşmənə casusluq edərlər. Casusluğu edən uzun illər ərzində Azərbaycan ordusunu məhv edən, iflic edən, yox edən, casusluqla məşğul olan ordu rəhbərliyi idi. Nəcməddin başda olmalı. Ayıb olsun. Hələ bu cinayətlərə, bu xəyanətlərə də ölüm hadisələrə, o işgəncələrə həkim olaraq haqq qazandırır. Belə saxta generalların sayı hesabı yoxdur və belələrini dəvət edib, siz Allah, siz o kanalı biabır etməyin. Bunu səsləndirə bilərsiniz. Mən yenə... Çox sağ olun, amma onu anlamadım həqiqətən də. Yəni, hər kəs danışacaq, əziz danışaçlar, hər kəs. Samir bəy, sabah danışmaq istəsin, danışacaq. Mənə deyəndə, mən bax, bu efirin arasında mütləq bir yer elədim ki, yox. Tərtər hadisələrindən bağlı, hörmətli həkimlər gəlirsə, polkovniklər gəlirsə, danışacaqları bir şey varsa, mütləq danışsınlar. Yəni, mən o fikirdən uzaqam. Hamı da bir-birinə hörmətlə danışmalıdır, hörmətlə münasibət göstərməlidir və generalın, Natiq Əliyevin bizə qoşulmasını mən alqışlayıram. Generallar danışsın, general danışsın və biz də bu məsələlərdə nə zaman istəsəz deyil, qoşularam. Müraciət edeyim, Müdafiə Nazirliyindən cinayət işlərini götürə bilərsiniz. Yəni, bunların hamısı da bir, yəni demirəm addımdır, amma niyə danışmasınlar, əziz tamaşaçılar? Və İsa Sadıxovla, çox hörmətli İsa Sadıxovla razı deyiləm. Buyurun, sözlərimizi deyin, suallar var idi, cavab vermək istəyirsinizsə. Bunların iddihamlarından sonra İsa müəllimin İsa bəyərini dediklərinə, Azərbaycan ordusunda, mən tərxis olmuşam, ehtiyatdayım, Azərbaycan ordusunda ləyəqətli bir neçə general varsa, oradan birdən Natiq Əliyevdir. Mən onu səmmi deyirəm və təsdiq edə bilərəm. Ən azından çıxırsa, efirin çıxırsa, təşəkkür edirəm. O sözünü deyirsə, o cürəti tapıb, bəli, o cəsarətlə deyirsə, bəli. Kimsə yanlış deyə bilər, kimsə doğru deyə bilər. Ləyəqətli adamdır, bəli. Danışırsa, mən, yəni, Natiq müəllimi alqışladım. Yəni, danışın, əsas danışın. O müzakirə olunacaq cəmiyyətdə hər şey. Qurban bəy bir cür baxacaq, mən bir cür baxacam, digərlər bir cür baxacaq. Amma mütləq danışmaq lazımdır, əziz tamaşaçılar. Digər suallara verəcəyimiz cavab var. Sonra orada bir neçə suallar verdi açığı. Yenə məni bu istiqamətdə, yəni günahkar bilir. Bizim
qarşımıza qoyulan konkret tapşırıqlar var. Sən bu tapşırığı eləməlisən. Gedib hansısa bir təhqiqat işinə mən niyə müdaxilə eləməliyəm? Niyə indi sual verir ki, sən filan yerdə filan şey görmüsən, filan şey eləmisən, filan istintaqda filan sənədlərə baxmısan. Mənim ixtiyarım yoxdur axı mən gedəm. Mənə qoyulan mən hərbiçiyəm. Mən əmrə tabiyəm. Mənə bu tapşırıq qoyulur ki, sən bu tapşırığı elə qayıt gəl. Mən onu eləməliyəm. Mən başqa heç bir kəsin işinə müdaxilə eləməməliyəm. Bu bir. İkinci məsələ. Deyir ki, Qurban bəy və ondan qabaqki sual verənlər deyir ki, bəs hadisə barəsində dərhal məlumat. Şəxsi heyətin, hərbiçi deyirlər bilmirlər, şəxsi heyətin sağlamlığına bilavasitə cavabdır hərbistanın komandiridir. Biz oturmuşuq Müdafiə Nazirliyində tibb baş idarəsində. Hərbistanın komandiri var, periferiyada. Olan hadisədən birinci kim xəbər tutmalıdır? Kim xəbər tutur? Evin yerçi xəbər tutur. Bəli, evin yerçi xəbər tutur da. Evin yerçi xəbər tutmalıdır. Ola bilər sonrakı etaplarda həkim xəbər tutmalıdır. Yəni bizə deyir məlumat vermək və siz hara məlumat verdiniz. Artıq bizə məlumat verilənə qədər bizdən yuxarı instansiya məlumat verilir. Onlar artıq bizdən qabaq xəbərdar olurlar. Respublika prokurorluğuna məlumat verirlər, korpusun komandiruna məlumat verirlər, yuxarı məlumat, yəni ondan yuxarı instansiyaya məlumat verirlər. Yəni bizim hər həkimə, həkim orada yerdə o işini görür. Lazım olan tibbi yardımı göstərir. Və eyni zamanda o istiqamətlərdə yuxarı özündən yuxarı rəislərə məlumat verir. Yəni bu hərbiçilikdə bu etapından gedir bu məlumatlar. O ki qaldı mənim məlumat verməyim. Mən əlbəttə öz rəisimə məlumat verirəm. Mən özümdən yuxarı məlumat verirəm. Mən özümdən yuxarı əgər kiməsə məlumat vermək istəsəm ki, hansı hərbiçilikdə bir hadisə olub, artıq mən məhbusluğu pozmuş olaram. Və hərbdə qanun var da qardaşım. Yox, o məsələləri ki verirsiniz, o məlumatlar hamısı yazılı olur. Əlbəttə yazılı məlumat verilir. İndi onlar hamısı işləyir. Natiq müəllim dedi, bax indi mən sual verir ki, Qurban bəy, siz onu araşdırmısınızmı ekspertizə? Mənim işim ekspertizə aparmaq deyil, ekspertizə aparmaq üçün ekspertizə idarəsi var. Onlar aparırlar onu. O məsələlər onlar aparmalıdır. Mənim ixtiyarım yoxdur məsələ qarışam. Elə sənədlər var ki, saxlama müddəti çox uzun bir müddətdir. Yəni məsələn burada adı çəkildi ki, xəstəlik tarixlərinin 50 il qalmalıdır. 50 il. Və o xəstəlik tarixində aparılan bütün müayinələrin nəticələri tikilir. O cümlədən də travma ilə daxil olanların məhkəmə tibbi ekspertiza rəyləri də ora tikilir. Bu qədər ki, deyirlər ki, filan şey oldu, filan şey oldu. Müraciət eləsənlər onun rəsmi qaydada bəli. Əgər bir adam gəlir, deyirsə ki, mənə bu olub, onun təsdiqini tapmaq üçün həmən onun xəstəlik tarixi qaldırılmalıdır və rəy oxunmalıdır ki, o adam düz də deyə bilər. Yəni o gəlib deyən adam düz də deyə bilər, onu şişir də bilər və yaxud səhv də deyə bilər və yaxud az da deyə bilər. Ancaq onun təsdiq və yaxud inkar eləmək üçün onu axıra qədər getmək lazımdır, axıra qədər yoxlamaq lazımdır, axıra qədər onu deyən adam özü üçün bir, necə deyərlər, dəqiq məlumat olmalıdır ki, bəli, bu adamın dediyi düzdür və yaxud bu adamın dediyi səhvdir. Yəni, konkret olaraq bir nəfərin sözünə görə bu belədir, ya belə deyil, bu hər şey düzgün fikirdir. Hər şeyin arxasında müəyyən bir təsdiq edici şeylər olmalıdır. Tamam, çox doğru. Təşəkkür edirəm. Qurban bəy görək nə deyir? Tamam, tamam. Deməli, Qurban bəy deyir ki, mən bu texnik şeylərdən bəzən başım çıxmır, bir də görürsən efirə səsi eşiyə verir, WhatsApp bir də görürsən vermir. Qurban bəy deyir ki, ya mənlə, ya İlham Aslan bəyli ilə mən hörmətli həkimləri təkrar Xuralın efirində debata dəvət edirəm. Mən də bunu proqramdan sonra da deyəcəm həkimlərə, razı olarlarsa yaxın müddətdə, gələn həftələrin birində, gələn həftədə ya Qurban bəylə, ya İlham Aslan bəyli ilə bir debat eləyə bilərik. Yəni, burada müəyyən suallara cavab verildi, amma təbii ki, yenidən suallar varsa debat eləyə bilərik, əgər həkimlər də razılıq versə. Mən sizə təşəkkür edirəm. Sözümüz qalmadı ki. Sağ olun. Sizə təşəkkür edirəm. Elə general, cənab general Natiq Əliyevə də təşəkkür edirəm. Digər generalların da danışmağını xahiş edirəm. Mən bugün müraciət edirəm. Günü sabah rəsmi şəkildə Müdafiə Nazirliyinə müraciət edəcəm. O cinayət işindən hərbi prokurorluğa yəqin yolda olacaq. Cinayət işindən tanış olmaq üçün, əziz tamaşaçılar, biz isə bir... Axşamınız xeyir, hörmətli Qurban bəy, hər vaxt xeyir olsun, hörmətli Azər Firidun tamaşaçıları. 7 hərfdən 6-sı samit, cəmi biri sayıd, elə buna görə də ifadəsi çətin olan Şıraim Hasid yahudilərinin başına qoyduğu yöndəmsiz bir papağın adıdır.
Bu papağın maraqlı bir tarixçəsi var. 15-ci əsrin sonunda İspaniyadan yəhudiləri qovanda təhqir məqsədi ilə yəhudilərin başına ölmüş tülkünün dərisini və yaxud quyruğunu keçiriblər. Hasid yəhudiləri bu təhqiri yemək zorunda qalıblar. İspaniyadan Avropaya köç edəndən sonra qərara gəliblər ki, həmin təhqir əlamətini fərqlənmə əlamətinə çevirsinlər. Çeviriblər də. Neçə yüz ildir ki, Şraim hasid yahudilərinin fərqlənmə simvoluna çevrilir və onlar bayram günləri, əlamətlər günlərdə həmin Şraimli öz başlarına qoyurlar. Neçə gün əvvəl iki dənə həkim və bir dənə vaxt ilə Müdafiə Nazirliyinin sabiq səhiyyə idarəsinin rəisi at kimi insanların üzünə durdular ki, tərtərdə heç bir cinayət baş verməyə bəksinə orduda satqınlı faqları olub və bu da hüquq mühafizə orqanları tərəfindən qarşısı alınıb və satqınlar layiqi cəzalarını alıblar. Bu həkimlərdən və generallardan hələ xeyli əvvəl təqibən buna yaxın mövqeyi partiya liderləri, siyasi icmalçılar, təhlükəsizlik ekspertləri və daha bir neçə ələkçiyə qrup elənlər sərgiləmişdilər. Və onların hamısının mövqeyi belə idi. Tərtərdə əskər və zabitlərimizə bir-iki yüngülvari şillə vurulub. Amma satqınlıq faqları və ermənilərə işləmə faqları aşkarlanıb və həmin hərbiçilər də layiqi cəzalarını alıblar. Bugün Azərbaycan cəmiyyəti üç yerə bölünüb. Tərtərdə dəhşətli cinayət baş verib deyənlərə, tərtərdə heç bir cinayət baş verməyə vəkinə, vətənə xəyanət olub deyənlərə və heç nə deməyənlərə. Heç nə deməyən deyəndə mən utanıb qızarmadan özünü xalqın ziyalısı hesab edənləri, yazıçıları, şairləri, mədəniyyət elm və xadimlərini, Leylinin təbirincə desək, millətin poxunu nəzərdə tuturam. Biraz kəskin olsa da, millətin poxu ifadəsi mənə yox, proletariyatın dahi rəhbərinə aiddir. Amma bugün həmin adamlara xitabən ondan da düzgün və səlis ifadə tapmaq mənim üçün çətindir. Ruhu şad olsun Aliyə İzzetbekoviç, deyirdi ki, zaman keçəcək, hər şey qaydasına düşəndə bizi göynədən düşmənlərimizin bizim haqqımızda dedikləri sözlər yox, dostlarımızın susması olacaq. Bugün tərtər qətli amına susan insanı şəxsən mən Leylinin ifadəsindən də aşağı bir şey hesab edirəm. Tərtər faciəsi zamanın lakmusudur, insaniyyətin məhək daşıdır, ziyalığından, ziyasızlığından asılı olmayaraq ləyəqəti olan hər bir kəs bu məsələyə laqeyd qala bilməz və qalmamalıdır. Çünki işgəncə verilənlər, qətlə yetirilənlər sıradan bir peşə sahibləri, çəkməçi, bənna, mühəndis, tornaçı və yaxud kompüter proqramçısı deyil. Bu insanlar vətən uğrunda ölməyi özlərinə peşə seçən, peşə eləyənlərdirlər. Daha onların bizim övladlarımız, qardaşlarımız, qızlarımızın əri olması ikinci məsələdir. Vətən üçün ölməyi özünə peşənləri, qətlə yetirənlər, İşgəncə verənlər hər kimdirsə bizim düşmənlərimizdən də dəhşətli və təhlükəlidirlər. Çünki sənlə vuruşan düşmənin kimliyi ən azı onun əynindəki elə hərbi geyimdən, uniformasından, özgə dildə danışmasından, sənin dilini bilməməsindən açıqca bilinir. Amma bu düşmənlər isə bizim əskər və zabitlərimizlə eyni geyimdədir. Onlarla eyni dildə danışırlar, eyni stolda oturub yemək yeyirlər, təhlükəlikləri də məsələ bundadır, bütün bunlar hamımızın bildiyi şeylərdir və mən artıq vaxtınızı almaq istəmirəm. Keçirəm sözümün canına. Strahstein hasidi yəhudilərin özlərinə könüllü şəkildə fərqlənmə əlaməti kimi seçdikləri, qəbul etdikləri bir geyimdir. Biz öz strahimizi tikib əvvəlcə tərtər cinayətində əl olan son nəfərə qədər insanı müəyyən edib onun başına sonra istənilən formada bu cinayəti müdafiə edənlərin başına və nəhayətdə bu cinayətə laqeyd qalanların başına keçirməliyik. Bunu edə bilməsək 10, 20, 30, 50, 100 ildən sonra belə cinayətlərin təkrarlanmasına heç kim zəmanət verə bilməz. O mütləq baş verəcək, bəlkə bundan da amansız və bəlkə bundan da dəhşətli formada. Biz mütləq milli şraimimizi tikməliyik ki, zamanı gələn kimi onu sahiblərinin başına.
başına keçerek. Təqribi hesablamalarıma görə bizə təqribən 9 milyon və yaxud ondan da biraz yuxarı və biraz aşağı milli iştirakın lazım gələcək. Salamat qalın.